Arzum bu idi ki, kim Şuşaya ilk bayrağımızı sansa, öz qızıl saatımı həmin şəxsə təqdim edəcəm. Ancaq sonradan qızıl saatımın əsl sahibini tapdım. Bu şəxs 44 günlük vətən müharibəsində canını qurban verən şəhid Nurlan Ağakişiyevin atası Etibar Ağakişiyevdir. Bu sözleri Abşeron sakini Tofiq Abdullayev deyib. Onun sözlərinə görə, şəhid ailələri hər zaman dövlətimizin diqqət mərkəzindədir. Ancaq buna baxmayaraq, o özü də dostları ilə tez-tez Mehdiabad qəsəbəsində yaşayan şəhid ailəsini ziyarət edir. Müharibə başlayan ərəfədə mən dostumla belə bir məsləhətləşdim ki, mənim evimizdə saadım var, kim Şuşa bayraq sancısa ona verirəm. Şükürlər olsun ki, bizim rəşadətli ordumuz, Ali Başkan mandanımızın sayəsində, Allahın köməklə 44 günlük müharibə ərəfəsində bütün Qarabağ torpaqları azad olundu. Təkcə Şuşa yoxdur həmçinin. Bu saat da məndə evdə uzun müddət qaldı. Mən bilmədim heç bu saadı kimə verəm. Çoxlu maraqlandım. Ən nəhayət belə bir qərar qəbul elədim ki, bu zəfər bayramı ərəfəsində, şəhidimizin ilində mən o saadı gətirim onun atasına, Etibar müəllimə təqdim edeyim. Çünki tanıyırdım Etibarı, belə də çox yaxından tanımırdım, amma bilirdim ki, o Qarabağ qazisidir, ikinci qrup əlildir. Və mənim qərarım belə oldu ki, mən onu həmin saadı gətirim. O saat bir şey deyil, əsas odur ki, şəhidlər bizim həmişə diqqətimizdə olmalıdır. Şəhid ailələrinə biz hamımız qayğı ilə yanaşmalıyıq. Etibar Ağakişiyev özü də 1-ci Qarabağ müharibəsi qazisidir. Xatırlayırsınızsa, şəhid övladının tabutu yanında məğrur duruşu ilə hər kəsin rəğbətini qazanmışdı. Müharibə başladı, indi o da şəhidliyi zirvəsini uzaldı. Belə həqiqi mənada fəxirdi ki, xalqdan mən onu hiss edirəm ki, mən özümü şəhid atası kimi hiss edirəm. Şəhid atasıyam, Nurlan da şəhidliyi zirvəsini uzalıb. Həm də siz də qazisiniz? Mən özüm də Qarabağ qazisiyam. Ağdam, Füzuli, Cəbrayıl bölgəsində döyüşmüşəm. 94-cü ildə fevral ayında miniyə düşmüşəm, sol ayağımı itirmişəm. Hal-hazırda 2-ci qrup Qarabağ qazisiyam. Böyük hədiyədir, sağ olsunlar. Bu indi bu hələ bir hədiyədir ki, mənə gəlir ki, bu hələ bizim ailədə qalacaq indi. Bizdə olsaq olmasaq da bu nəvələrim, nəticələrim axır bir-birini ötürəcəklər bu qızıl saadı. Ona görə ki, o saad olanın dayılarının hədiyəsidir. Vətən uğrunda medal veriblər ona. Şair Qılman İman da şəhidimizin ailəsini ziyarət edənlərdəndir. Şair deyir ki, vətənini sevməyən şəxsdən heç vaxt vətəndaş olmaz. Şəhidlər bizim qürur yerimizdir. Çünki onlar bizə zəfəri bəxş etdilər. Bütün şəhidlərimizlə biz fəxr edirik. Və şəhidlər bütün cəmiyyət tərəfindən, xalq tərəfindən, dövlət tərəfindən, bütün vətəndaşlar tərəfindən sevilməlidir və sevilir. Onlar ən böyük sevgiyə layiqdirlər və bu gün şəhid qardaşımız Nurlan Ağakişiyevə göstərilən bu diqqət, qayğı şəxsən bir Azərbaycan vətəndaşı kimi məni çox sevindirir. Qeyd edək ki, Azərbaycan ordusunun əsgəri olan Nurlan Ağakişiyev 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Ağdam rayonu istiqamətində sentyabrın 28-sində şəhid olub. İkinci fəxri xiyabanda dəfn olunub. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.